Mənim fikrimcə Azərbaycan iqtidarı artıq terora keçib. Çünki ev partlatmaq bu terordur. Və Azərbaycan iqtidarı onu göstərdi ki, onlar kriminal bir rejimdir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının qərargahının zirzəmisində baş verən partlayışla bağlı müstəqil jurnalist təhqiqat qrupunun hesabatı müzakirə edilir. Hesabat 9 bənddən və bir tövsiyədən ibarət olub. Qrupun rəhbəri Əfqan Muxtarlı AXCP-nin qərargahında partlayışın necə baş verməsinə aydınlıq gətirib. Fiziki baxış keçirmişik, yəni əlimizlə müxtəlif əl altında olan alətlərdən istifadə edir. Orada həmin baxış zamanı qaz balonlarını gördük. Deməli, qaz balonlarından biri, 5 litrli propan qaz balonudur, tam vəziyyətdə orada yerində idi, içi boş idi, üstü yanmış vəziyyətdədir. Digər 10 litrlik propan qaz balonu patlanmış vəziyyətdir, yəni ki, onun üst və alt hissəsi yox idi. Balon paslı vəziyyətdə idi, içində qum və digər zibil aşağılan qalıqları vardı. Hamımız bilirik ki, patlayış istənilən qaz balonu və yaxud hər hansı bir təmirdə patlayış baş verədi, onun cırılmış hissələrində metal rəngidir. Amma bu qaz balonunda cırılmış hissələrində paslanmış vəziyyətdə idi və ilk baxışdan bilinirdi ki, bu qaz balonu əraziyə sorulur. Bunlar toxunubdur. Binanın sahibi Azər Əsgərov partlayışda Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovu günahlandırıb və bildirib ki, əvvəldə nazirin adamları tərəfindən binanın AXCP-dən alınması ilə bağlı təhdidlərlə üzləşib. Bu əgər yararsız vəziyyətdədirsə, gələrdi icarədarı çıxardardı oradan, qapını möhürləyərdi, deyərdi yararsızdır, bu da insan həyatı üçün təhlükə var. Qapını möhürləyərdi, mənim veşlərimdə orada qalardı. Mənim veşimi götürüb gedir. Sən nə ixtiyarla mənim veşimi alvırırsan? Sən kimsən? O veşin hər qırığına mən pul xərcləmişəm. Elə bilir ki, mən susacaq, mən susmaram. Sənin qabağında Kəmaləddin Heydarov, indiyə qədər heç kəs danışmış, mən danışacaq mənə Azər. Yeri gəlsə Avropa Məhkəməsində danışacaq. Milli Şuranın sədri Cəmil Həsənli partiyanın qərargahının partladılmasını hökumətin vətəndaşlarına qarşı yönələn terror aktı kimi dəyərləndirib. Cəmiyyətdə qorxu mühitinin yaradılması, özlərinin bu yaxında elan elədiyi bir sənəddə deyildiyi kimi idarə olunan cəmiyyət yaradılması istiqamətində atılan addımlardan biridir və bütövlükdə Azərbaycan dövlətinin vətəndaşa, mülkiyyətə, siyasi partiyaya qarşı törətdiyi bu partlayış aktı, bu dağıntı, bu talançılıq terror aktı kimi qiymətləndirilməlidir. AXCP sədri Əli Kərimli isə bildirib ki, bu artıq 5-ci qərargahdır ki, hökumət tərəfindən müxtəlif bəhanələrlə əllərindən alınır. Bundan əvvəl bizim yerləşdiyimiz Xəqani 33 ünvandakı tarixi mədəniyyət abidəsi olan bina, onu ki hamı bilirdi, orada heç bir partlayış filan da olmamışdı. 1 metr enində divarları olan bir bina idi, oranı da sökdülər, bilirsiniz. Açıq-aşkar dövlət öz vətəndaşına qarşı terrorçu kimi, reket kimi, qolu zorlu kimi davranır. Əli Kərimli hökumətin müxalifət fəallarına qarşı edilən təzikləri də terror adlandırıb və bildirib ki, bu davam edə bilər. Hamımız bilirik ki, Elmar Hüseynova qarşı terror aktı olur, Rafiq Tağıya qarşı terror aktı olur. Daha əvvəllər 90-cı illərdə Xalq Cəbhəsinin fəalı Şahmərdan Cəfərova qarşı terror aktı olur. Bu günlərdə bizim partiya fəallarına qarşı həbsxanalardan həm Milli Təhlükəsizlik Nazirliyinin, həm də polis idarələrində işgəncə faktları qeydə alınıb. Bütün bunların hamısı onu göstərir ki, Azərbaycan hökuməti artıq öz rəqibləri ilə zor dilində danışır. Partladmaq, yandırmaq, uçurmaq və öldürmək dili ilə danışır. Ona görə də mən qətiyyən istisna eləmirəm, Azərbaycan elə bir vəziyyətə gətirib çıxarır ki, burada artıq müxalifətə qarşı hökumətin heç bir qeyri-qanuni addımını istisna eləmək olmaz.